Bir daha səhəriniz xeyri uğurlu olsun, örmətli tamaşaçılar. Bəli, bu günləri verilişimizin ikinci saatındayıq və söz verdiğimiz kimi musiqli qonağımız var. Steki tamaşaçılarımız, bir daha səhərimiz xeyirli və uğurlu olsun. Bizə yeni qoşulan tamaşaçılarımızı salamlayırıq və sabahınız xeyir olsun deyirik əziz tamaşaçılarımız. Onda deyim ki, bugünkü proqramımızın çox gözəl bir xanım qonağı var. Qeyd edək ki, verişimizin 1-ci saatında Məhsər e zeylanda bir xeyir var mövzusunda danışdıq. Bir çox fikirlər oldu və əgər bizə yenincə qoşulmaq qoşulmusunuzsa və sizlər üçün deyirəm ki, Hər zeylanda bir xeyir var mövzusunda danışmışıq. Əlbəttə bu səhli qolağımıza da ünvanlayacağım. Görək o necə fikirləşir qətirmədən əməkdar artistimiz, bəstəkar, müğəni Elza xanım Seyid Cahan bizimlədir. Dəvət edək. Hoş gəlmisiz, Elza xanım. Sabah. Hoş gəldiniz. Buyurun, nə iləşin? Buyurun. Ay. Çox sağ olun. Necəsiz? Hoş gördük. Sabaha xeyir olsun. Hər birinizi salamlayıram. Əlbəttə ki, Türkiyə televiziyasındayam. Dəfələrlə olmuşam. Bu gün də səhər-səhər sizlərdən. Yəqin ki, bizi görəcəksiniz o vaxtınız Bütün gün ərzində gözəl olacaq. Musiqilərimiz də sizi təəccübləndirəcək. Edərim ki, <tuh> səhərin bu çağında ovqatımıza daha xoş anlar yaşatmaq üçün sizdən bir gözəli ifa eşdə, sonra söhbətimizi davam ettirərik. Məmnuniyyətlə istərdim ki, səhər-səhər gözəl bir hərəkətli bir mahnılarından biri gəlsin. Gəl, i̇fa səmin. edim. Eşdə. Beləsə buyurun. <tuh>

gözlerimin uykusu təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Əlbəttə ki, bu məhəbbətdən usanmayın mahnısı idi ki, səhər-səhər oxudum ki, heç bir kəs məhəbbətdən usanmasın sözləri Cavidın. Bu fürsətə görə çox sağ olun. Minnətdarıqsa ki, səhər-səhər hörmətinizə daha da xoş anlar qafqınız belədir. Təşəkkür edirəm Əzizxanım. Belə gözəl ifalarınızla həqiqətən təماشaların zövqünə oxşuyursunuz və bu mahnıda da sizin o səsinizdə olan o qeyri-adiyyət yağğın öz əksini tapır da. Mən əgər bəstəkar olmasaydım heç bir zaman müğənnə olmazdım. Çünki ilk öncə mən bu sənətə bəstəkar olaraq gəldim və e, yəni hər, hər zaman arzum olmuşdu ki, mahnalarımın müğənnilər ifa etsin. Yəni əvvəlki zamanlarda bilirdiniz ki, e, bir-iki bəstəkar, yəni bir bəstəkarın həyatında bir 3-4 müğənni olurdu yəni həyatını o müğənnilərin ifası ilə, musiqilərini, onların səsinin tembrinə. Məsəl üçün Tahi Tofiq Quliyevin bütün bəsələdiyi musiqiləri çox zaman ə, Rəşid Vehbudov, Şəhkət xanım Əlikbərova ifa edirdi ə, və Vəfis Adgözəyov kimi gözəl bəstəkarlarımız hər zaman elə o müğənnilərlə işləmişdilər, çalışmışdılar. Və amma illər keçdikcə zaman dəyişdi. Müğənnilər çox çox aldı və el oldu ki hər də müğənnilər özləri də bəstəkarlıq bir müəllifi olan kimi artıq dedilər ki bəstəkaram. Və hətta ki bəstəkarların da bəziləri oxumağa başladı öz musiqilərini. Hətta yəni əvvəllər senzura var idi da. Yəni senzura o deməkdir ki Azərbaycan Dövlət Televiziyasında bir televiziya var idi və oradan da baxış var idi. O baxışın yəni üzvləri, üzürləri necə deyim orta musiqi bir heyətində əyləşirdi. Peşəkar bəstəkarlar, peşəkar şairlər, jurnalistlər, yəni tənqidçilər əyləşirdilər ki, oradan da həmin musiqi çox ə, necə deyim, çətinliklə öz ə, təsdiqini tapırdı ki, və ona görə də hər adam musiqi ifa edə bilməzdi, hər ə, adam yaza bilməzdi. Ə, yəni ə, ə. əvvəllər bu sənətdə öz sözünü demək, əvvəllər musiqilərin təsdiqlənməsi daha çətindi, nəinki indi. İndi ümumiyyətcə bir bəstəkar kimi Elza xanım, o musiqiləri nə qane etmirisiz? Hansısa bəstəkarların istətduğu, təqdim etdiyi musiqilər sizi bəqane etmirmi siz öz bəstələrinizə üstünlük verirsiniz? Yoxsa elə bu sizin işdə prinsipinizdir ki, yalnız öz ifa ilə öz bəstələrinizi yo, səsləyirsiniz? Yox, əlbəttə ki yox. Mən bəstəkarlarımızın da musiqilərini ifa etmişəm. Yəni son zamanlar mən dərdən də çox böyük narahatçılıq hissə keçirirəm ki, biz ə, dinləyirik radio dalğalarını, dinləyirik. Yəni ki, musiqilər hamısı bir-birinə oxşuyur. Yəni Azərbaycan musiqisində tam oxşamır. Yəni bilmirsən ki, türk musiqisidir, yoxsa nə musiqisidir. Ə, hansı bir ə, dünyada olan musiqilərin ritmini götürürlər və sonra o ritmin üzərinə güclən ona biz Balvanka deyirik. Balvanka olaraq ə, sözlər yerləşdirirlər və adlarını da qoyurlar ki, bəstəkar bu yolla da pul qazanırlar. Yəni bizim xəbərimiz biz onu hiss eləmirik ki, bəlkə də mən onu hiss edirəm. Və biz onu bilməliyik ki, o musiqilər bizi çox böyük bir uçuruma aparır. Verlişlərdə, misal üçün, verlişlərin arasında anonslar verilir və yaxud da verlişlərdə tan bir musiqi musiqi bir şapkası bir istifadə edirlər və o musiqinin tamam Azərbaycan musiqisindən bənzəri yoxdur. Yəni böyük narahatçılıq hissi yaradır insanlarda, həmin mən də məndə. Bəs kənza seçən yəni, bir bəstəkər kiminə cavab verir o kəslərə? Mən ümumiyyətlə mənim ixtiyarım var cavab verməyə, çünki mən hazırda bəstəkarlar ittifaqının üzviyəm. Mənə bizim çox hörmətli bəstəkarlar ittifaqının sədri Rəngiz xanım Ərizadə bunu dəfələrlə deyir ki, sən estrada janrında öz sözünü deyə bilərsən. Yəni öz ə, qada fikirliyi, qadağavı da hətta qoya bilərsən. Yəni mənim buna hardasa ixtiyarım çatır. Yəni mən istəmirəm ki, kimnəsə şikayət edim. Bunu yaxşı başa düşməzlər. Yəni bunu qısqancılıq hissi ilə başa düşərlər. Fikirləşərlər ki, yəqin Ərza Seyçan kiməsə qısqanır. Amma doğrudan da radioda mən dinləyirəm mahnıları. Çox biabürçü vəziyyətdə, çox belə hədsiz biabürçü vəziyyətdə. Bilmirsən ki, nə musiqisidir, sözləri nə deyir, musiqisi nə deyir. Yəni ki, birməsə ki, türkdür, türk də deyir o. Ona görə də bunu artıq ə, narahat oluram mən buna görə və məndən də yanaşı bizim bir çox bəstəkçilərimiz bundan görə çox narahat olurlar. Yəqin ki, səsimizi çıxardacayıq və ə, böyük bir narazılıq hissi ilə bunu bir böyük bir yəni ki, Necə deyim? Bir müzakirəyə, müzakirəyə bunu, bunu boyacayıq. Özünüz bilirsiniz. Bəli, müzakirəyə. Siz özünüz bilirsiniz ki, çox verlişlərə, çox musiqilərə diqqət yetirilir. Yəni ki, hətta dövlət tərəfindən, yəni ki, baxmayaraq ki, dövlətimizin çox böyük işləri var, daha böyük işləri var, ancaq incisənətimizi də gəlin bunu etiraf edək ki, bizim Azərbaycanımızın ən mühüm qolundan biridir. Yəni biz incisənətimizi qorumasaq, biz e, necədir incə sənət incilərimizi, mədəniyyətimizi qorumasaq, yəni o biz üçün böyük itki olar və bildiyiniz kimi Azərbaycan musiqisi hər zaman bizim yarışlarımızda, vətənpərvər yarışlarımızda hələ tarixən bizim o Dədə Qorquddan bəri ə, bütün bu yürüüşlərdə, müharibələrdə, qaçaq nəvlərdə, koroqlularda hər bir zaman vətənpərvər musiqilər olmasa Yəni ki, qəhrəmanlıq da olmaz. Ona görə də biz Azərbaycan musiqimizi əgər içiririksə, onda biz ə, qəhrəmanlıq əzmimizi itiririk. Bu baxımdan yəqin ki, öz sözümüzü deyəcəyik. Hələ ki, su axır deyir, deyir, öz axarına axır gölü harda? Öz çuxurunu tapar. tapar. Onsuz da bu ələyədən keçir illərlə. Yenə də kənardan baxırıq, yəqin ki, sözgəcdən keçəcək.